Salam, hər vaxtınız xeyir olsun dostlar, kanalıma hoş geldiniz. Bugün sizler için belə güzel, rəngarəng, uşaqlara aid olan bir tortun bəzədilmə qaydasını paylaşıram. Eğer siz de ev şəraitinde belə güzel tortlar hazırlamaq istəyirsinizsə, o zaman videonun sonuna qədər izləyin və kanalıma abunə olaraq mənə dəstək olmağı unutmayın. İndi isə keçək tortun hazırlanma qaydasına. Tortu bəzəmək üçün şantik kremdən istifadə edirəm. Hazırlanma qaydası kanalımda var. Eğer istəsəz, linkini videonun alt bölmesinde yerleştireceğim, oradan girip bakabilirsiniz. Evvelcə tortun üzerine bir kadar hamarlamışam, gördüğünüz şekilde. Daha sonra ise rengli kremleri, demeli ayrıca krem torbalarına doldurup, gördüğünüz şekilde tortun kenarlarına bir zolaqlar çekirəm. Daha sonra ise şipatelin köməkliyiyle kenarlarını hamarlayıram ve tortun kenarlarına böyle bir rengli görüntü veririm. Gördüğünüz şekilde tortun kenarlarını renklendirdim. İndi isə kalan kremi krem torbasının içerisine gördüğünüz şekilde çekirəm ve içerisine ağ krem doldurarak kremi demeli renklendirirəm. Krem gördüğünüz şekilde alındı. Bu kremle ise tortun kenarlarına naxışlar çekirəm. Naxışlar çekmek için gördüğünüz bu ulduz başlığından istifadə edirəm. Tortun kenarına gördüğünüz kimi rəngarəng naxışlar çəkdim. İndi isə gördüğünüz bu başlıqdan istifadə edərək güllər hazırlayacağım və başlığın nazik tərəfinə qırmızı kremdən bir qədər çəkirəm. Daha sonra isə üzərinə ağ krem doldurub gülləri hazırlayıram. Qızıl gülləri də gördüğünüz şəkildə qələmin üzərində yığıram. Qızıl güllərin hazırlanma qaydası kanalımda ətraflı bir şəkildə var və həmin videonun linkini də bu videonun alt bölməsində yerləşdirəcəm. Əgər istəsəz oradan girib baxa bilərsiniz. Ümumiyyətlə kanalımda olan bütün tort, şirniyyat və digər videolarımın linklərini bütün videolarımın alt bölməsində linklərini yerləşdirirəm. Videoların adına toxunduğunuz zaman aşağı tərəfdə bir səhifə açılır. Həmin səhifədə bütün videolarımın linkləri var və o linklərə daxil olaraq videolarımı izləyə bilərsiniz. Xanımların çoxu yazır ki, şantik kremlə güllər hazırlaya bilmirik. Güllər axır, şantik krem boş olur. Deməli, qələmin üzərində dayanmır. Havalar isti olduğuna görə hal-hazırda kremlə işləmək çox çətindir. Məndə də hərdən olur ki, krem isti havalarda daha tez yumşalır və gülləri hazırlamaq çətin olur. Ancaq çalışın kremi hazırladığınız zaman, əgər heç alınmırsa, o zaman
Hazırladığınızda su veya sütten istifadə edirsinizsə, həmin mayenin miqdarını bir qədər az götürün ki, kreminiz qatalansın və kremlə tez bir zamanda işləmək lazımdır. Çünki krem bir qədər qaldıqdan sonra köpüklənir, sulanır və güllərini də hazırlamağa əlbəttə ki, çətin olur. Güllər də gördüyünüz şəkildə hazırladım və tortun üzərinə yerləşdirdim. Kənar hissələrinə də belə bir qönçələr çəkirəm. Bu da torta daha gözəl görüntü verir. İndi isə gördüyünüz bu yarpaq tökmək üçün olan başlıqdan istifadə edərək güllərin kənarına yarpaqlar düzürəm. İndi isə tortun üzərinə yazını yazmaq üçün jeli hazırlayıram. Jelini hazırlamaq üçün, deməli, əslində jeli hazırdır. Sadəcə olaraq bir qədər rəng qatacağıma görə su ilə qarışdıracağım. Bir çay qaşığı suyun içərisində gördünüz bu. Gilas rəngində olan qırmızı qida boyasını əlavə edib həll edirəm. Daha sonra isə üzərinə əvvəlcə bir çay qaşığı jeli töküb bir qədər açıram və daha sonra isə yarım çay qaşığı daha jeli əlavə edəcəm üzərinə. Jeli çox duru olmamalıdır, yazı formasını daha yaxşı saxlasın deyə. Bu jelədən şirniyyat ləvazimatları satılan mağazalarda və yaxud da böyük marketlərdə satılır. Yəni, rahatlıqla əldə edə bilərsiniz. Sadəcə jeləni suyun içərisində çox yaxşı açmaq lazımdır və suyu çox da əlavə etmək olmaz. O zaman jelə deməli duru alınır və formasını yaxşı saxlamır. Çalışın, qatı olsun, sadəcə olaraq bir qədər axışqan olması üçün bir az su əlavə edirəm içərisinə. Və gördüyünüz şəkildə krem torbasının içərisinə doldururam. Ucu hissəsini çox azca kəsib, tortun üzərinə yazını gördüyünüz şəkildə yazıram. Thank you.
Tortumuz artık hazırdı. Gördüğünüz şekilde bezedim. Çok güzel, rengarenk bir tort alındı. Eğer siz de beğendinizsə fikirlərinizi yorumlarda yazmağı unutmayın. İzlediğiniz için her birinizə teşekkür ederim. Sağ olun, sağlıqla kalın.